Bismillahirrahmanirrahim. Başlayıram mehriban ve bağışlayan Allah'ın adıyla. Bildiğimiz kimi bugün 20 yanvar bizim qanlı ve şanlı tariximizdir. Bildiğimiz kimi her bir xalqın, her bir milletin tarixinde elə bir hadiseler baş verir ki, o hadiseler təkcə tarixin yaddaşında deyil, hətta onların ruhunda, qan yaddaşında belə iz qoyur. Həmin hadisələrdən biri biz Azərbaycanımızın müasir tarixinə nəzər salmış olsaq, məhz qanlı yanvar hadisəsi də həmin hadisələrdən biridir. 1990-cı il 19 yanvar axşamı 20-sinə keçən gecə Sovet İttifaqı qoşunları tərəfindən Əli Yalın silahsız öz azadlıq naminə ayağa qalxmış və öz hüquqlarını bərpa etmə və fikirlərini ifadə etmək istəyən xalqa qarşı zirehli texnikalarla, odlu silahlarla hücum edərək atəş açılmışdı. Sözün həqiqi mənasında bu faciə tarixin yaddaşından əsla silinməməlidir. Çünki sivil xalqa qarşı hətta o hadisələrdə humanitar yardımda olan tibbi yardım, təcili yardım maşınlarına, yaralı vəziyyətdə olan insanlara hücumun edilməsi bu insanlığa və azadlığa, suverenliyə məhz zidd olan hadisələrdən biridir. O hadisədə körpə uşaqların və yaşlı insanların vurulması, öldürülməsi, qətlə yetirilməsi bu əsla unudulmamalıdır. Bir xalq olaraq, bir millət olaraq, hər bir vətəndaş bu hadisəni, faciəni özündən sonraki nəsillərə, insanlara ötürməyi bacarmalıdır və bilməlidir. Çünki azadlıq hər bir insanın içərisində onun bir vətəndaş olaraq duyğusudur. Amma əgər o his qabarıq bir şəkildə Əli Yalın silahsız olaraq zirehli texnikanın qarşısına çıxırsa, həyatda ən şirin olan canından belə keçməyə o hazır olursa, o zaman müstəqillik baş verir. Və insanlar vətən uğrunda təbii ki, canlarını verərək o müstəqilliyi qazanır və bizim bütün şəhidlərimiz, istər 20 yanvar şəhidləri olsun, istər 1-ci Qarabağ müharibəsi dönəmində olan şəhidlərimiz və onlardan ilhamlanaraq, vəcdə gələrək, böyük zəfərimizi, böyük qələbəmizi təmin edən 44 günlük zəfər qələbəsində məhz elə qəsəbəmizin, Binə kəndinin bu cəsur, igid, qəhrəman şəhidləri də məhz bugündən bu azadlığa, bu işğalda olan torpaqlarımızın qaytarılmasında ruhlanaraq xalqı, milləti, ölkəni, vətəni daha da ucalara, zilvələrə qaldıraraq bu azadlıq naminə və bu torpaqların azad edilməsi naminə öz canlarından keçmişlər. Mən bu münasibətlə, ümummilli hüzn günü münasibəti ilə, matəm günü münasibəti ilə bütün dünya Azərbaycanlarına, xalqımıza, millətimizə başsağlığı verirəm. Allahdan diləyək, daima onları anmağı, yad etməyi hər birimizə nəsib eləsin. Biz çalışmalıyıq ki, onları heç zaman unutmayaq və məhz bugün üstündən 1990-cı il, hal-hazırda da 2024-cü il. 34 il keçməsinə rəğmən, əgər insanlar bu günləri onları anmaq üçün kimisi bacarır, edə bilir, imkanı olub, şəhidlər xiyabanına gedib və kimlərisə edə bilməyib, öz qəsəbəsindəki şəhidləri anmağa gəlibsə, bu onun göstəricisidir ki, bu xalq, bu millət öz şəhidinə dəyər verir, öz şəhidinə sahib çıxır. Burada məhz elə şəhidlərin doğmaları, yaxınları, ataları, anaları deyil, bir vətəndaş olaraq biz vətənimizi, xalqımızı, millətimizi, ölkəmizi sevdiyimizdən şəhidlərimizə hörmət əlaməti olaraq baxmayaraq ki, bugün bu xiyabanda
20 yanvar şəhidləri olmasa da belə, amma o günü anmaq üçün biz Şəhidlər Xiyabanına toplaşmışıq. Və mənim tövsiyəm bu səsimizi izləyən, eşidən, qulaq asan hər kəsdən böyülü, kiçili, cavanlı, qocalı, qadınlı, kişili odur ki, əgər bacararıqsa bu günümüzü Şəhidlər Xiyabanında, amma əgər kimisi regionlardan, dilbər guşələrdən əgər Şəhidlər Xiyabanına gəlmə imkanı, fürsəti olmadıqda, bizim böyük qələbəmiz, zəfərimizdə, 44 günlük qələbəmizdə, bütün rayonlarımızda, qəsəbələrimizdə, hətta deyərdim kəndlərimizdə şəhidlərimiz var. Toplaşaq elə o şəhidimizin ətrafına, məzarı ətrafına şəhidliyi və bu ümumilli matəm hüzün günümüzü anaq qeyd edək. Bu matəm günü ilə yanaşı, eyni zamanda da bizim şanlı günümüzdür, şanlı tariximizdir. Biz təbii ki, şəhidlər verdiyimizə görə üzülürük, kədərlənirik. Amma həmin o qəlbimizdə olan hüznü, kədəri məhz bu müstəqilliyimiz, bu azadlığımız sanki o tozu, torpağı silir, aparır. Yəni, bir gözümüz ağlayırsa, bir gözümüz sevinir. O mənada ki, məhz bu cür igid, cəsur qəhrəmanların səyi nəticəsində biz böyük zəfəri, böyük qələbəni, böyük istiqlalı əldə etmişik. Allahdan diləyək, Allah bütün şəhidlərimizə rəhmət eləsin, Allah onların ruhlarını bizə duası eləsin. Vəssalamu aleykum və rəhmətullah və bərəkat. İnşallah sonda bir şəhidlərimizin ruhuna dua edək. Allahümme salli ala Muhammed və ali Muhammed. Allahümme qfiruhum və la tuazibuhum və cəlil cənnətə məsvahum bin nəbiyyil mütləq və alih. Al-Fatiha ma'a salavat Allah ve sallallahu ala Muhammed ve ala Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Errahmanirrahim. Sıratal ladzina en'amta aleyhim. Bismillahirrahmanirrahim. Allahumme salli ala Muhammed ve ala Muhammed.